hökumət bir tərəfdən virusla qarşı tədbirlərlə məşğul idi, bir tərəfdən də insanların iqtisadi durumunu fikirləşirdilər. 2019-cu ilin iyul ayında Wuhan şəhərinin Huazhong University of Science and Technology Universitetindən qəbul almışdım. 2019-cu ilin avqust ayının 26-sından etibarən Wuhan şəhərinə öz təhsilim üçün yollandım. O zamandan etibarən 2019-cu sonuna qədər biz bu xəstəlik haqqında nə şəhər sakinləri, nə tələbələr, nə mediyadan, nə heç bir kütləvi informasiya vasitələrindən bu xəstəlik haqqında heç bir biz məlumat eşitmədik. Keçdi 2020-ci ilə, yanvar ayının əvvəllərindən etibarən artıq biz yavaş-yavaş eşitməyə başladıq ki, şəhərdə sadəcə qripin birini övü olan belə bir simptom əmələ gəlib ki, uşaqları qorumaq lazımdır. Bizə artıq universitetdə tapışırdılar ki, yavaş-yavaş maskalardan istifadə edin, məsafə saxlayın. Həqiqətən bu virus artıq sürətli yayılır. Yenə də virusun pandemiya olacağını ağlımıza belə gətirə bilməzdi. Mən kitabxanaya gedib gəlirdim öz təbii ki araşdırmam üçün. Maskadan istifadə etməyə başladım. 23 yanvardan etibarən artıq bütün şəhərə sürətlə yayıldı ki, şəhərdə karantində deməli vəziyyət ciddidir. Giriş-çıxış bağlıdır. Xəbərlərdə bəli, mən də eşitdim ki, xüsusilə xarici informasiya vasitələrindən ki, bəli, Wuhanda artıq xəstəlik o dərəcədə artıb ki və o dərəcədə olub ki, o dərəcəyə çatıb ki, insanlar yolda getdiyi yerdə yıxılırlar və yaxud da ki, səhhətində ciddi problemlər yaranır. Qətiyyən elə bir şey yox idi. Xəstəlik hal-hazırda Azərbaycanda hansı situasiyadaydısa, mən Wuhanda olanda yanvar ayında da o situasiyadaydı. Belə bir xəbər də yaradı ki, Çin hökuməti küçədə gəzəni güllələyir anında. Bunlar tamamilə fərziyyədir. Söhbət gəzirdi ki, bu misal üçün yarasadan və yaxud da digər vəhşi təbiət heyvanlarından yeyilməsindən, mətbəxtdə istifadə olmasından keçibdir, bu virus yayılıbdır, insanlara yoluxub. Mən bunu fərziyə hesab edirəm, elə bir şey yoxdur. Mən Çin mətbəxində vəhşi heyvanlardan hazırlanmış bir xörəyə rast gəlməmişəm, yəni ki, orada onu görməmişəm və mən, bizim orada Azərbaycanlılardan 5 il, tutaq ki, mən orada 6 aydı yaşayırdım. 5 il, 6 il, 10 il, 8 il yaşayanlar belə elə bir mətbəxə, elə bir xörəyə rast gəlməyib. Bu tamamilə fərziyələrdir. Ölkə o qədər böyükdür ki, hər əyalətin öz mədəniyyəti var. Mətbəxindən tutmuş, bəzi aksentə qədər, yəni şivəyə qədər, dialektə qədər, musiqiyə qədər hətta. Sırf mətbəxdə, həmin əyalətin mətbəxində və həmin şəhərin mətbəxində vəhşi heyvanlardan hazırlanmış süfrə mədəniyyəti yox idi. Bu bir tamamilə bir fərziyyədir. Mən demirəm, başqa şəhərlərdə var ya yox, mən onu görməmişəm. Ola da bilər, olmaya da bilər. Mən olduğum şəhərdə elə bir mətbəx yox idi. İnsanlar çox məsuliyyətli idi. İlkin karantin mərhələsində belə insanlar maskasız, ümumiyyətlə ictimai nəqliyyat bağlandı. Metro, avtobuslar, bütün ictimai nəqliyyatlar bağlandığına görə insanlar ümumiyyətlə, şəhər ona görə sakit idi, insanlar çox məsuliyyətli olduğuna görə zəruri olmadığı halda evdən bayraq çıxmırdılar. Bizim artıq Azərbaycan Respublikasının Çindəki səfirliyin başda Əkrəm müəllim Zeynallı olmaqla şəxsən nəzarətinə götürdülər bu vəziyyəti. Xüsusilə biz 6 nəfər Wuhanda olan gəncləri operativ qərargah yaradıldı. Bizim sırf oradan çıxmağımızla bağlı onlayn, yəni application üzərindən qruplar yaradıldı. Daim vəziyyətimizlə maraqlanırdı. Hər gün, xüsusilə də mənim az yaxşı övladım da yanımda olduğuna görə hər gün biz məlumat soruşulurdu. Hər gün bizim vəziyyətimizlə maraqlanılırdı. Belə qərara gəlmişdilər ki, biz Wuhan'dan birbaşa Türkiyə gedir. Türkiyə gedir, orada karantində qalaq 15 gün və oradan Azərbaycana gətirilir. Türkiyədə karantində qaldıq və bizə beynəlxalq sağlamlıq arayışı verildi. İngilis dilində və türk dilində ki, hansı ki o beynəlxalq olduğuna görə bütün dövlətlərdə tanınacaqdı. Hal-hazırda təhsilimə davam elətdirirəm və Çin hökuməti tərəfindən də stipendiyam vaxtlı-vaxtında təmin olunur. Əgər bizim universitet belə bir qərar alsa ki, biz geri qayıda bilərik və mən əmin olacağam ki, universitetin məsuliyyətli davranmağıma, universitetimə inandığıma görə, etimad elədiyimə görə fikirləşəcəm ki, bu qərar son dərəcədə məsuliyyətli verilmiş bir
bir qərardır. Onlar da əmindirlər ki, heç bir problem yoxdur. İnsanların səhhətinə problem yaradacaq bir situasiya yoxdur. Və mən də buna etimad göstərərək ora qayıdacağım. İnanacağım və qayıdacağım. Qorxmağı da bir situasiya hesab etməyəcəm. 8 gündə 1000 palatalı, 1000 yataqlı onlar xəstəxananın açılışını elədilər. Mən orada olduğum müddətdə 6300 şəxsi taksi ayrılmışdı ki, şəhər əhalisinə ərzaq paylanılsın. 6300 taksi ayrılmışdı. Sonra avtobusların içərisindəki oturacaqları çıxartmışlar və ərzaqla paylanmaq üçün səfərbər etmişdilər bunları. İnsanlara ərzaq və tibbi vasitələr paylanmaq üçün. Bütün bu iqtisadi vəziyyətin iflas olmağına baxmayaraq, aşağı düşməyinə baxmayaraq, biz hələ də vaxtı-vaxtında stipendiyalarımız verilir Çin hökuməti tərəfindən. Müqayisə elədikdə karantini, mən xüsusilə ictimaiyyəti müqayisə eləmək istəyirəm. Çünki onlarda şəhər əhalisinin, ölkə, xalqın davranışı ilə bizim xalqın davranışları arasında biraz onlar daha məsuliyyətlidirlər. Mən bunu səmimi etiraf edeyim. Onlar daha məsuliyyətlidirlər və öz sağlamlıqlarının qeydinə daha məsuliyyətli şəkildə düşünürlər və belə sağlamlıqlarının qeydinə qalmaq üçün bütün karantin şərtlərinə, qayda-qanunlarına son dərəcə ciddi şəkildə əməl edirlər.